Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Daxili uçuşların yaxın günlərdə qeyd etdiyimiz kimi bərpa olunması gündəmdədir. Batı WS xəbər verir ki, bunu Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirdiyi brifingdə təbibin idarə heyətinin sədri Ramin Bayramlı bildirib. O əlavə edib ki, hava nəqliyyatında uçuşları tənzimləyən metodik göstərişlər tərəfimizdən hazırlanaraq göndərilib və təsdiqlənib. Təbii ki, bu operativ qərargah və hava nəqliyyatı sahəsindəki qurumlar tərəfindən birgə hazırlanıb. Daxili uçuşlar zamanı xüsusilə Gəncə və Naxçıvanla bağlı laboratoriya analizlərinin keçirilməsi ilə bağlı məsələlər. Bəzi müzakirəsi tamamlanmamış məsələlər qalıb. Bu barədə qısa müddət ərzində məlumat veriləcək. Cümə günü saat 14:00-dək işləmək dövlət qurumlarına aiddir. Bir azın verdiyi xəbərə görə bunu təbibin idarə heyətinin sədri Ramin Bayramlı deyib. O bildirib ki, özəl qurumlara da iş vaxtının qısaldılması ilə bağlı tövsiyə olunub. Xahiş edirik ki, özəl müəssisələr mümkün qədər cümə günü iş vaxtını saat 14:00-da yekunlaşdırsınlar. Sosial müdafiə ehtiyacı olanlara ayrılmış 190 manatın yenidən verilməsi ilə bağlı suallar meydana çıxır. Batı WS xəbər verir ki, məsələyə bugün Nazirlər Kabineti yanında operativ qərargahın brifingində təbibin idarə heyətinin sədri Ramin Bayramlı münasibət bildirib. Bu qərar uzun müddətli qapanma ilə əlaqədar iş yerlərinin məhdudlaşdırılması zamanı qəbul edilmişdi. Lakin hazırda bütün iş yerləri işləyir. Yalnız bayram günləri və həftə sonları iş yerləri çalışmır. Bundan irəli gələrək bu məsələ gündəmdə deyil, deyə Ramin Bayramlı qeyd edib. Apteklərin bağlanması ilə bağlı onu qeyd edə bilərik ki, vətəndaşlar bu günlərdə öz zəruri dərman ehtiyaclarını və xəstəliklərini bilirlər. Bununla əlaqədar indidən təmin etməlidirlər. Batı WS xəbər verir ki, bunu Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirdiyi brifingdə təbibin idarə heyətinin sədri Ramin Bayramlı bildirib. O əlavə edib ki, ancaq təcili hallar çıxarsa, təcili yardım vasitəsilə vətəndaşlarımıza bu xidmət axsadılmadan veriləcək. Bu ilin 1 iyul tarixinə qədər Azərbaycanın hava limanları müntəzəm sərnişin reysləri üçün bağlı qalacaq. Batı WS bu barədə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəsmi saytına istinadən xəbər verib. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargah koronavirus pandemiyasının geniş yayılmasının qarşısını almaq üçün sərhədlərin bağlı qalma müddətini iyunun 15-nə qədər uzatmışdı. Yalnız iyunun 8-dən sonra Naxçıvana uçuşların bərpası planlaşdırılır. Hərəkətinə icazə verilməyən nəqliyyat vasitələrinin müəyyənləşməsi xüsusi qaydada aparılacaq. Bakı VS Oxu Azı istinadən xəbər verir ki, bu sözləri Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətli Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev ITV telekanalında yayımlanan ITV qərargah verilişində çıxışı zamanı deyib. O bildirib ki, polis əməkdaşları karantin qaydalarının yumşaldılmasından asılı olmayaraq gücləndirilmiş iş rejimində fəaliyyətlərini davam etdiriblər. İyunun 6-sı saat 00:00-dan 8 iyun saat 06:00-dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejimi yenidən sərtləşdiriləcək. Bu müddət ərzində yalnız fəaliyyətinə icazə verilmiş qurumların işçilərinin hərəkətinə icazə veriləcək. Ola bilsin ki, nəqliyyat vasitələri ilə yola çıxan şəxslərin inzibati məsuliyyətə cəlb edilməsi məsələsi xüsusi texniki vasitələrin köməyi ilə müəyyən olunacaq. Bu, əvvəlki qaydada SMS vasitəsi və ya icazə.az portalında kiminsə adının olması ilə bağlı olmayacaq. Çox məhdud sayda şəxslərin nəqliyyat vasitəsi ilə hərəkətinə icazə veriləcək. Həmin nəqliyyat vasitələrinin dövlət qeydiyyat nişanları xüsusi qaydada qeydiyyata alınacaq və yalnız onlar inzibati qaydada cərimə olmayacaq. İyunun 6-dan 8-dək qeyd olunan saata qədər nəqliyyat vasitəsilə hərəkətinə icazə verilməyən digər şəxslər xüsusi texniki avadanlıqlar vasitəsilə aşkar ediləcək. Vətəndaşlar fikirləşməsin ki, ərazidə polis yoxdur və bizi cərimələyən olmayacaq. Öncədən bu barədə vətəndaşlara xəbərdarlıq edirik.
Karantin rejiminə əməl etməyən şəxslər barəsində iyunun 2-sindən qəbul edilən qərara əsasən qoruyucu vasitələrdən istifadə etməyən sərnişin və sürücülər qanunvericiliyin normalarına uyğun şəkildə məsuliyyətə cəlb olunacaqlar. Müvafiq olaraq, qoruyucu vasitələrdən istifadə etməməklə qayda pozuntusuna ilk dəfə yol verən fiziki şəxslər 50, vəzifəli şəxslər 100, hüquqi şəxslər isə 200 manat cərimə olunacaqlar. Eyni xətanın il ərzində təkrar olunması müşahidə olunarsa, fiziki şəxslər 100, vəzifəli şəxslər 200, hüquqi şəxslər isə 400 manat cərimə olunacaqlar. Bu cərimələrlə yanaşı, İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinin müvafiq bəndində karantin qaydalarının pozulmasına görə bir aya qədər inzibati həbs cəzası da var. Bugünə qədər 50-yə yaxın şəxs bir aya qədər inzibati həbs cəzası alıb. Xəstəliyin yoluxma halları digər şəhər və bölgələrdə artacağı halda sərt tədbirlər gələcəkdə o bölgələrdə də təkrarən tətbiq olunacaq. Batı WS xəbər verir ki, bu barədə Baş nazir Əli Əsədov vətəndaşlara müraciətində bildirib. Qeyd edək ki, artıq Nazirlər Kabineti yanında operativ qərargah aktiv yoluxma hallarındakı artım səbəbindən 6 iyun saat 00-dan 8 iyun saat 06:00-dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunda sərt karantin rejimi tətbiq olunması barədə qərar qəbul edib. Qərarın icra olunmasına nəzarət Daxili İşlər Nazirliyinə həvalə olunub. Xəbər verdiyimiz kimi 6 iyun saat 00-dan 8 iyun saat 06:00-dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində sərt karantin elan olunub. Batı WS xəbər verir ki, qərara əsasən bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət eyni zamanda ictimai nəqliyyatın və avtomobillərin hərəkəti dayandırılacaq. Burada xüsusi təyinatlı, qəza bərpa, təcili tibbi yardım avtomobillərinin və fəaliyyətinə icazə verilən orqanların və təşkilatların xidməti avtomobillərinin hərəkəti istisnadır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə müvafiq qərarına əsasən aidiyyətli asan xidmət və asan kommunal mərkəzlərinin fəaliyyəti də məhdudlaşdırılacaq. Batı WS-in xəbərinə görə Bakı şəhərindəki bütün asan xidmət və asan kommunal, həmçinin Sumqayıt və Gəncə regional asan xidmət mərkəzlərinin fəaliyyəti 5 iyun saat 14:00-dan 8 iyun 2020-ci il saat 09:00-dək dayandırılır. Qeyd olunan tarixlərdə hazır sənədlərin götürülməsi üçün mərkəzlərə müraciət etməli olan vətəndaşlar növbəti iş günlərində müvafiq xidmətlərdən yararlana bilərlər. Xatırladaq ki, aprelin 27-sindən asan xidmət və asan kommunal mərkəzlərində vətəndaşların qəbulu asan xidmət mobil tətbiqi UF Asan Gova saytı və 108 çağrı mərkəzi vasitəsilə vəcədən onlayn növbət tutmaqla həyata keçirilir. İl 6 iyun saat 00-dan 8 iyun saat 06:00-dək yalnız aşağıdakı qurum və xidmətlərin fəaliyyətinə icazə verilir. Batı WS xəbər verir ki, həmin qurum və xidmətlər aşağıdakılardır. Siyasi Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilən dövlət orqanlarının və digər təşkilatların fəaliyyəti, xəstəxanalar, təcili tibbi yardım müəssisələrinin fəaliyyəti, sosial xidmət müəssisələrinin fəaliyyəti, o cümlədən əqli və hissiyyat pozuntusu olan, habelə xüsusi qayğıya ehtiyacı olan şəxslər üçün baxıcılıq xidməti, kommunal xidmətlər, elektrik enerjisinin istehsalı və təchizatı, miqrasiya və su təsərrüfatı, rabitə xidmətləri, teleradio yayımçılarının fəaliyyəti, dəmir yolu, avtomobil, dəniz, hava nəqliyyatı ilə yük daşımaları, boru kəmərləri ilə nəqliyyatın təmin edilməsi fəaliyyəti, fasiləsiz istehsalat fəaliyyəti, neft və qazın hasilatı, emallı saxlanması və satışı, fəaliyyəti dayandırılmış iş və xidmət sahələrinin mühafizə və texniki təhlükəsizliyinin təmin edilməsi üzrə xidmətlər, fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində işləyən şəxslərin və xidməti avtomobillərin hərəkətinə işə götürən tərəfindən həmin şəxslər barədə məlumatlar elektron imzadan istifadə edilməklə icazə EGOV AS portalına daxil edildikdən sonra yol veriləcək. Eyni zamanda dövlət əhəmiyyətli həyat təminatlı müəssisələrin və qurumların, həmçinin fasiləsiz işləyən qurumların fəaliyyətləri zəruri hesab edilən işçilərini məhdud sayda cəlb etməklə tənzimlənəcək.